Cisale Tragikomedia. Kuruluşçu rejisör Firudin Meheremov. Kuruluşçu ressam Ülviye Zerbeliyeva. Musiqi tertibatı Həmid Kazımzadə. Əsas rollarda Zəhra bəyim, Səidə Quliyeva, Rüstəm bəy, Ayşad Məmmədov, Mirzə Məhəmmədəli, Kazım Həsən Quliyev. Səməd Vahid, Aslan Şirinov. Gülbahar, Şəlalə Şahvələd qızı. Qəmbər, Elnar Qarayev. Cəmi analar kimi mənim də dualarımı işid, pərvərdigar. Balalarıma rəhm eylə. Onları pis niyyətlərdən uzaq eylə, Allah. Sən adilsən, sən böyüksən, sən bütün yaradanları yaradansan, Allah. Eşit mənim səsimi, balalarımı qoru, Allah. Bu ocağı hifz eylə. Balalarımın günahını mənə bağışla, Allah. Sənə, ey dilim, yaradanım, mutlum. Dualarımızı eşit, ocağımız hər bir şey yansın. Поколениям.
Ay Rüstem, görəsən bu uşaqlar niyə yubandılar, abala? Ay ana. Ay can. Ana. Ay can. Mənə mane olma. Mən lüğət yazıram. Bağışla bana bu değeri. Ay gül bak. Ayşe! Ses elemin! Mən lüğət yazıram. Buyur şimdi gel. Esselamu aleyküm. Mirza? Bəli. Necib yubanırsan? Rüstem bəy, çox seylədim. Amma tez gələ bilmədim. Yaxşı, keçəylər. Yenə nərdə qaldıq? Necə ki Evropa, ha belə Asiya millətlərinin hürufatının əvvəlincisi A hərfidir ki, biz ona əlif deyirik. Dən. Necə yazıbsan? Evropa və Asiya millətlərinin... Necə ki Evropa, ha belə Asiya millətlərinin hürufatı... Dayan. Gələk, bir söz də əlavə edəsən. Cümləsinin. Xub, cümləsinin. Təkrar edin. Cümləsinin. Cümləsinin hürufatının əvvəlincisi A hərfidir ki, biz ona ərif deyirik. Ay, sağ ol. Yaz. Ayşe, ses eləməyin. Mən lüğət yazıram. Bunu da əlavə eləmək lazımdır ki... Bunu da əlavə eləmək lazımdır ki... Həmin A hərfi... Həmin A hərfi... Bəzi millətlərin dilində... Çox işlənir. Millətlərin dilində çox işlənir. Bəzi millətlərin dilində az işlənir. Bəzi millətlərin dilində az işlənir. Ay, sağ ol. Dərsinin dilində çox işlənir. Dərsinin dilində az işlənir. Bu telefona. Kimdi telefonda? Kim? Salima xanım. Salam. Yaxşı, da. Oy. Qar xaraşo. Gəlib birlikdə gedək. Da. Şto? Он дома. Я не дяди. Да. Жду. Рустам. Да. Салима ханым гел инде гелечекләр безә. Надо сегодня бүтән билетлар файламак. Азыктыра. Җәмгыят фәлирияне заседаниесидер. Сәнин ишин чокту. Догрысу. Сәни ишиннән айырма. İstemezdim. Eyb yoktur. Ben işlerimi sonra da görürüm. Dilsen ne vakit gelecekler? Çeriz polçusa gelecekler. La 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 la. La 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 la. Love.
Mirza! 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 Bəli, bəli, bəli. Harada qalmışdı? Və lakin həmin A hərfi millətlərin bəzisinin dilində çox işlənir, bəzisinin dilində az işlənir. Ay, səvab! Bunu da əlavə elə. Bunu da əlavə... Yox, onu yazmaq lazımdır. Dediklərimə əlavə eləyəsin. Həmin A hərfi... Həmin A hərfi... Bəzi millətlərin dilində... Bəzi millətlərin dilində... Glasnı hərfidir. İmla hərfidir. Nu, Mirza, nu da, imla hərfidir. İmla hərfidir. Və özü özlüyündə slogdır. Özü özür istəyirəm, Rüstəm bəy. No. Yəni, heca demək istəyirsiniz. No. Elədir ki, var. Elədir ki, var. Özü özlüyündə. Heca olaraq... Var. Əs-salamun aleykum. Aleyküm əs-salam. Dadaş, mani olmuram ki. Yox, mani olmursan, keç elə. Sağ ol. Hə, indi keçək. Almaz sözünə. Almaz. Latınca atamaz. Qiymətli daşlar cərgəsində. Üzr istəyirəm. Almaz, latınca. Atamaz. Qiymətli daşlar cərgəsində. Qiymətli. Daşlar tərkəsində bundan bərk daş hələ dünyada tapılmayıb. Daş ta dünyada tapılmayıb və tapılmayacaq. Və tapılmayacaq. Adaş, o lüqəti ki sən yazırsan, bu bir yadigardır ki hər kəs oxuyub mənfəətlərdar olacaq. Bağırış duyuyor. Ama benim bildiğime göre sizin kitabınızda olan məlumat... No. Məhz Rusya ve Avrupa mənbəyindən əks olunmuşdur. No, конечно, конечно. Elə olan surətdə siz öz lüğətinizin dairəsini öz əlinizdən daraldırsınız. Mənə qalarsa, həmən ittilatı ki siz o zəhmətlə cəm edirsiniz, onları şərq ve İslam elmləri ilə tətbiq etsiniz, bir eyb olmazdı. Məsələn, Nafimir, götürək almas barəsindəki bəxtli söhbətini. No. Mənim bildiyimə görə, almasdan bərk şey dünyada yoxdur demək, incimə dadaş özü səhvə qələtdir. Almasdan bərk şey dünyada çoxdur. Hə, hə, çoxdur. Mamed Ali, mən heç vaxt o şeydə olmamışam ki, lüğətimi şərq aləmindən uzaq tutun. Nəinki o fikirdə olmamışam, hələ bəlkə özüm sənə demək istəmişəm ki, mənim yadımda və lüğətimdə olmayan sözləri mənim yadıma sal ki, lüğətimiz necə lazımdır? Təkmil olsun. Təkmil olsun. Bəli. İndi hər nə sözüm var, buyur de. Söhbət həmin bəxtli üstədir ki, orada yazdınız. No. Amma necə ki məlumdur, Haqqı Taala bizə 10 şey təyin edib ki, bir-birindən bərk. Aha. Yəni, əvvəli sonrakından bərk, sonrakı əvvəlkindən boş. Aha. Ta gedib düşür 10-cuya ki, dəxi ondan bərk şey dünyada yoxdur və ola bilməz. Ay, balalar. Ana, ana, hələ gəlmə söz danışıram. Ha, buyur. Bax, həmən bərk şeylərin əvvəlincisi daşdır. Axı, necə daş? Dünyada daş çoxdur. Sən hansını deyirsən? Heç təfavüti yoxdur. Hansı daş olur olsun. Lap elə adi daş. Rəfi burada gülmək gəlir ki, siz xaric elədiniz, mən də dedim. Lazım deyil, heç təmərəm. Heç dəxli var. Yaxşı, Mamed Ali. Daşdan sonra bərk olan şey nədir? Hə? İkinci mərtəbədə daşdan sonra bərk olan şey dəmirdi ki... Aha. Zira bu iki cisimləri bir-birinə vuranda aşkardır ki, dəmir daşı sındıracaq. Hə, gülərsiniz, gülərsiniz. Gülün, gülün. Afərin, lüqətə canlar, afərin, gülün. Mamed Ali. Cəhənnəm olun, görürüm. Mamed Ali. Uşaq uşaq deyərlər, böyük. Şükür ola, sən vaizsən, müəllimsən, sən bizim gülməyimizə baxma. Sən söz nədir? Lazım olsa biz lüqətə də bir şey yazarıq. Lazım olmaz,
Olmaz be. Mirzə Məhəmmədəli, mən də səndən xahiş edirəm ki, fikrinizi, bəyanatınızı sona yetirəsiniz. Çox xahiş edirəm. Nümami Dəli. Nümami. Əli. Nümami Dəli. Dəmirdən sonra bərk olan şey oddur ki, dəmri əridir, bərklik ənasının üçüncü dərəcəsindədir. Oddan bərk olan şey sudur ki, odu söndürür, bərklik ənasının dördüncü dərəcəsindədir. Sudan bərk olan şey buluddur ki, su hemen buluddan əmələ gəlir. Səs gəlməsin! Görürsünüz ki, burada söz danışırım. Bəl. Ağama ərz olsun ki, buluddan bərkrak olan şey yıldı ki, buludlara yerdən fərman çıxır. Yıldan bərk olan şey mələkdir ki, yılları idarə edir. Gəl, hara göndərməlidir, göndərir. Göndərməli deyə göndərmir. Mələkdən bərk olan şey, mələkin möhdüdür ki, mələki təbsi ruh edir. Gülərsiz, gülərsiz. Gülün. Aferin lübrət edənlər. Bəs, mələkin möhdən bərk olan şey, bilirsiniz nədir? Bilirsiniz əl lübrət yazanlar? Nədir? Mələkin möhdən bərk olan şey, ölümdür. Gülərsiz, gülün. Aferin, vay sizin halınıza. Ölümdən bərk olan şey, bilirsiniz nədir? Ölümdən bərk olan şey, Xudavəndi aləmin əmridir ki, lazım olan yerdə ölüm varid olur, lazım olmayanda olmur. Lazım olan yerdə vaq olur, vəlayı nagahanlar, misli vəlbələyi sətfi asımanlar, zəlzələyi səti xakidanlar, hüsuh küsuh, yenə hüsuh, yenə küsuh, ma təqəbəl, mələvəl. Siz gərək qəcalət çəkəsiniz ki, adınızı müsəlman qoyub, İslam elmlərdən istəhs eləyirsiniz. Niyə gülürsünüz? Burada inan aylak bunlar ki, məyər insanınız qabaydını gerek anlam ya, eyib deyil, toz sizə, kov! İstəhər çəkdər, hadi arkadaşlar, mən gəldim. Ay kişi, mən bilmirəm hələ, bu ne deyim hələ? Anlamadım ki, niyə bağırıyorsun? Hələ, gitsin, şey etsin. Hələ, gitsin, şey etsin. Hələ, mən gedirəm. Ay, Məhəmməd Əli bala. Ha, gedir sən belə. Ay, sizə belə mənim canım qurban. Axı, niyə savaşırsın? Ay, balalarım, bizim min dərdimiz var, sərimiz var, dost var, düşmən var. Ana, sən Allah əl götür bizdən. Ay, Məhəmməd Əli bala. Axı, mənim sizlə vacib bir işim var, hə? Ay, sizin belə qadanızı alım. Məhəmməd Əli bala, bir gəl otur, arxayın söhbət eləyək. Şükür Allaha, sən yaxşını yamanı bilənsən axı. Ay, balalarım. Bu qızı hər yerdən istəyirlər. Bu qız uşağının da evdə oturmağının bir vaxtı var, ya yox. Hə? Ay, Məhəmməd Əli, niyə dinmirsən? Ay, Rüstəm, heç olmasa sən bir söz de. Səməd bala, niyə danışmırsan? Anne, aynı şey konuşup duruyorsun ya. Kavga mı çıksın istiyorsun? Ay, Məhəmməd Əli, bir məsləhət ver de. Ay, belə sizə gələn dərd bala ilə mənə gəlsin. Mənə dəxli yoxdur. Hər kəsə istəyirsiniz, verin getsin. Ana. Ay, can. Mən demişəm, yenə deyirəm, qoy oğlanların da işitsinlər. Ana. Ay, can. Qız ki gərək, hər kəsə keyfi istəyər, onu görə, ərə gedə və bəyənə. Evet. Əxi, o zamanlar keçdi, qızı zorla başqasına verir. Evet. Amma mən yenə məsləhət görürəm ki, Gülbaharı Aslan bəyə verir. Astagfirullah! Əgər Gülbahar mənim bacımdır, mən bu əmrə hər kəs razı ola bilmərəm. Evet. Axı, niyə razı ola bilmirsən? Ay, babam. Yaxşı, razı olmursun. Onda de görək, qızı kimə verək? Mən nə bilim kimə verək? Kimə qismət olar, ona da verərik. Axı, nə yəni qismət olar? Hazır qızı istəyirlər. 100 il dəxi gözləməyəcək. Mənə qalarsa, mənə qalarsa, Gülbaharı Mirzə Baxşəliyə verək. Bir dəqiqə. Hansı Mirzə Baxşəliyə? O, hocalıq yapan Mirzə Baxşəliyə? Bəli, hamının Mirzə Baxşəliyə. Hayır, mən buna razı olmam. Ne diyelim? Bir dakika. Bana kalıyorsam,
Gülbahar'ı yalnız Hüseyin şahide vermeli, kesin! Sen Allah, bu da bizim işleri toplar! Evet. Ay balalarım, bir dayanın, bir mene kulak asın! Bu siz dediğiniz adamlar kimdi? Yaxşı adamdılar mı, neçidiler? Ha? Sor anne, sor! Ana! Ay canım! Ben dediğim Aslan Bey çok yaxşı adamdı. Bak geçenin yürüs dersi okuyordu. Ne yaxşı! Son fikrini değişti, Vastoşna fakültete girdi. İndi ise ana, mal hekimi olmak istiyor. Okumadı, o üniversite bırakmamış. Ay Semet bala, ben sen dediğin o adam kimdi? He? Bir kulluğu zadı var. Anne, benim dostum Hüseyin Şahit, no. Mal hekiminden farklı olarak ziyalıdı, kocadı, Heyye Cemiyeti'nde edebiyattan ders veriyor. Ziyalı kendisi. Öyle bizim cennetimiz eskiydi. Allah ben mezardan saklasın. Hacı! Ben filmle bu edip ne dakika? Sen ne biliyorsun ki? Sen ne biliyorsun? Aklımı bırakmam! Senin için bir de bir canını görün, bir de bir canını görün. Allah aşkına, size canını kurban. Ayıp aklı. Neyini mi istiyorsunuz? Meslehet mi dileyim? Hayır istemem. Gülbahar bizim başımızdı. Evet. Akı o heyvan değil ki. Tutak elinden kime isteyip verir? Evet. Hazır kız kapının arkasında diyeyim. Çağır onu ondan soruşalım. Bak Aslan Bey gitmek istiyor, Aslan Bey gitsin. Mirza Bahşeli'ye gitmek istiyor, Mirza Bahşeli'ye gitsin. Hüseyin Şahit'ti ne diye? Hüseyin Şahit! Onu gitmek ister, onu gitsin. Evet. Böyle meslehete karşı ben bir söz söylemem. Ayrısı. Olur. Niye? Tamam. Mahmut Ali. Niye dinmiyorsun? Bana dakli yok, özünüz biler. Çağır bacımı. Çağırın Gülbahar. Çağır. Gülbahar! Buraya gel. Ay Gülbahar! Gülbahar gel. Gel ay bana gel. Gel. Gel bacım. Gel eyleş. Benim balam keç eyleş. Gel eyleş. Eyleş babam. Bacım. Biz bu saat senin barında danışırdık. Müxtesəri. Seni üç nəfər istəyir. Biri Aslan Bey'dir. Biri Mirza Bahşeli, biri ki Hüseyin Şahit'dir. Şahit. Hüseyin Şahit. Evet. Üreğin bak bacım, kime istiyor onu get. Şükür Allah'ın ağıllı kızsın, dərrakeli kızsın. Aslan Bey, benim dostlarımdandır. Özde inteligentdir. Yakin görmüş tanımış olarsan. O Mirza Bahşeli ile Hüseyin Şahit de müəllimlerdir. Ben onlara belət deyirəm. Bak bacım. İndi özün fikirləş və cavab ver. Gülbahar, niyə dinmirsən? No. Cavab ver. Dadaş. No. Əvvəla, sən dediyin adamların heç birinə mən bələd deyilim. Ay, bacım, ay. Qaldı ki, sizin mənim barəmdə çalışmağınız əbəsdir. Çünki əgər mən bir kəsi xoşlasam, sən razı olsan, Məhəmməd Əli dadaşım razı olmayacaq. O razı olsa, sən izin verməyəcəksən. Hər ikiniz də xoşlasaz, Səməd dadaşım bəyənməyəcək. Evet. Bir yadınıza salın. Görün mənim üstümdə siz üç qardaşın neçə dəfə dava mərəkəsində qonşular yıxışıb tamaşaya. Göy, ay qardaş, mən heç kəsə getmək istəmirəm. Təki siz bir-birinizlə yola gedin. Ay, Gülbahar. Да, проблема, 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 проблема. Madam kim? Gülbahar, biz dediğimiz adamların hiçbirine belet değil. Lazımdı ki onlarla görüşem. Ne? Kakras, sabah Xeyriyyə Cəmiyyətinin islasıdır. Necə ki Aslan Bey? Cəmiyyət-i Xeyriyyənin üzvüdür, o da orada olacaq. Yəqin ki, sizin müəllimlər də orada olacaqlar. Evet, kesin. Gülbahar da kimi istəyər, ona gedər. Bəli, istər, çıxar, tanış olar. İstəməz, qapının arxasından baxar, görər. Biz bir vacib niyyət edib toğrudan toğruya mülaqatda bulunmaq, zərrə qədər
eyip öğretmez zendin diye Allah efendi. Allah hatırına öz dilinde danış. Bu kendi dilin ver hatırına öz dilinde danış. Türk ya sen bunu anlamıyorsun. Bu senin suçun. Ha, ne yapıyorsun? Geri zekalı ya. Resme hayvanlar. Şimdi. Gel içeri. Olmaz ki bu kadın. Zırasıyı Rüstem Bey. Demir Bey. Merhaba. Merhaba. Esselamu aleyküm. Проходи, проходи. Спасибо. Проходи. Рустам Бек, бу собаки за седание на Томес Каварды гетеди. Зибар, ханым. Тимур Бек, здравствуйте, Тимур Бек. Здравствуй, Зибар, ханым. Как поживай? Спасибо, родной. А, Салима ханым, не гелмеди? Она заболела. Буйрун. А, Рустам Бек. Ne? Bu zasidanyanın paveskalardı. Burada simetre meselesi barisinde bir şey yazılmıyor. Ne biraz nipanyat oldu da? Korkuram sabah yine o günkü kimi iclasta çığır bağır sana bezileri. O boş. Пожалуйста, sen korkursan kork. A ya ne bayus? Da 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 Rustam. Ya ne bayus? Ha, kan будто их дела беля кайдасындады ki еще нас они не воспринимают. А вчерашний hareket neydi? Ужас ты! Onların yerine ben hacamet çektim. Bir menden kol çekim. Yok. Size buna da. Burada kol çek. Sonra bana da. Спасибо. Зибар ханым, biz diye sen yubanırız. Rustam! Я даже не знаю, до вечера успеем или нет. Якшу ладно, сен бизнес гигарден. И нам бы помог. Ну, конечно, шучу, родной. Зарапа бедрям. Бизнес без гидарик. Мен не гидарам, не гидарам. Рустам Бек. Тимур. Алерик, гидарик. Тимур Бек. Sen onu deneyirsen. Yaşı siz harbolacaksınız. Evvelce biz Tahir'i tiyatrına gitmeliyiz. Atat'ın kopyasını almakçı. Markov'un dükkanına gideyim Mehmet. Orada kağıt seçmeliyiz. Oradan da parik mahirskiye gerek edem. Saçımızı düzeltmeliyiz. Может быть, ben de geldim. Ne bakma, karışır. Söz geçeyim seni. Bakın. Rüstem bir dinin gibi. Az kala gel. Salam eyvallah. Salam eyvallah. Salam. Nas çoban. Çoban. Roç, roçak suda. Çoban, salam. Gamber. Gamber. Ben aha. Salam. Prekhadi, prekhadi. Gel, eyleş, eyleş. Salam eyvallah. Merhaba, merhaba. Ben. Salam eyvallah. Salam eyvallah. Salam, salam. Ne var ne yok? Sağlığına var bir şey yoktur. Koyunlar necedir? Ağa, koyunlara bek kızdırma düşüp yaman verir. Hiçbir elaz edebilmirik. Ne? Ha. Ağa, bak. Bu yabanlığı da buradaydız. Boşaldaydılar. Ne de orada? Ha, bunlar biraz kele de ağa. Biraz da kele şordur. Ay, şor bana göre değil. Ha. Şor ya. Şor. Ha. Kale şordu ağa. Elasından da var. Ha. Ana! Ayça! Gel şuna bak. Gel, hoş geldin sen Aybala. Hoş çoktan da görünmürdün, necesin? Hoş gördük. Boyun kuzu necedi? Yakışıklılar hanım beyim. Bir balaca azarlayıplar valla. Kızdırma düşüp. Ay sen, düğünü azarlayıplar. Ana, sen hiç narahat olma. Sabah Cemiyeti Xeyriyenin iclasıdır. Aslan Bey, benim dostum. Orada olacak. Ne yaxşı. Diğer günler koyunlara bir elaç eder. Kember, sen sıkılma. Ay Gülbahar. Her şey yaxşı olacak. Ay Gülbahar. Aslan Bey deyirəm, her şey yaxşı olacak. Kember gelip biraz aynı oyun getirip, gel apar onları. Salam arkadaşlar. Salam hanım. Necəsən? Sağ olun hanım, siz yaxşı olun. Koyunlar necədir hanım? Yaxşıdırlar hanım. Bu yamanlığı buradaydız hanım. Biraz kələdi, biraz da kada şordu. Ay. Buyurun. Sağ olun. Kamba. Bela.
gidebilirsin. Yaxşı ağa. Sağ olun ağa. Sağ ol Aygan. Sağ olun hanım bey. Ana. Hoşça kal. Sağ olun ağa. Ayana. Necesin? Yaxşısan? Şükür Allah'a Aybala. Yaxşıyam. Ana. Ben lügat yazıram. Ne yazırsan Aybala? Bilmirsən lügat nedir ha? Yox Aybala. Ben hardan bilim lügat nedir? Ana. İndi mən deyim, sən də qulaq as. Ana, bax, lüğət odur ki, bizim dilimizdə hər nə qəribə söz var, həmin bu lüğətə yazılır. Ana, bir qəribə sözdir, lüğətə yazaq. Ana, bir qəribə sözdir. Ay, bala, mən nə bilirəm ki, nə də deyim. Dadaş, qəribə söz axtarırsan, sən məndən soruş deyim. Ağ bir çay arvat ne bilir ki sana ne de desin? Garibe söz ondan ibarettir ki, şimdi maşallah krakmanlı alimler hicabız adı bir merre atıblar başlayıblar. Rus sayağı biz açık zinde canlılık almaya. Menden olsa lügatı bu mektebi de yazsın pis olmaz. Lan edelim. Sen atoğun görü el seçmenden, el seçmenden. Ay bala, ay bala. Mehmet Ali bala. Her şey korumayın. Ay bala hara gelirsen. Ay bala. Ay bala hara gelirsen. Ay gül bahara uşakları bir sakin ele be. Yeter ya susturun bu çocuğu ya. İki hafta aynı şey yazamıyorum ya. Bıktım ya hepinizden. Ay sana canım. Susturun o çocuğu ya. Git sustur anne ya. Yaxşı. Gedirem ay bala. Gedirem ay bala. Bu kadar olmaz ki ya. Dadaş! Ne deyirəm, bir şeir var, lazımsa deyim, yaz lügətə. Yaxşı deyir. Ama sen Allah, elə de ki aydın olsun. Tamam. Mən sənin dilini qanmıram. Tamam. En zari şebabından pedidar olan ey zil, ey zilli tüvvat. Oluyorsun, yine peyda. Nasıl eşar? Açı. Ben o dili kanıram ki, bu lügatime de yazın. Ha? Dadaş. Ha? Benim şimdi söylediğim, Faust'tan Türk diline tercümedir. Şimdi bizim okullarda bunu küçük çocuklara öğretirler. Sen ki bunu kanmıyorsun. Sanayi nefiseden bir behre olduğunu müşahede ediyorsun zemnin diyen efendim. Kanmaz sen özün sen. Kanmazdan eşidirem. Sıvılıç geri zekalı. Küpün yollu! Aptal! Yeter! Sıktım! Ay bala ne olup yine niye dalaşırsın? Hayır Rüsten! Anne yeter ya! Kafa dolu çenesini! Delirleyeceğim ben! Geçme ay bala! Ya gidiyorum ya! Gidiyorum. Ay bala bir bu kitaba bak! Ay sana canım! Bir bu kitaba bak ay bala! Rüsten! Ay Rüsten! Sen ara gelirsen ay bala! Ayağların altında ölüm ay bala! Bir bu kitaba bak da! Ay ana sen Allah benden el çek! Canım kurban! Bir bu kitaba bak da! Ay bala! Ay bala! Bye.
Иванович, как вы? Спасибо, спасибо. На вахту не стоим. Ассаламу алейкум, ага. Ассаламу алейкум. Arkadaşım! Ay, hoş geldin! Abi! Hoş geldin! Nasılsın? İyi misin? İyi misin? Açıkçası. Rasi! Rasi! Merhaba! Esselamu aleyküm! Timur, ne? Здравствуйте! Aa, Salima Hanım! Hoş geldin, hoş geldin. İyi günler, iyi günler. Nasılsın Merve? İyi misin? Hoş geldin. Господа, Cenablar, cenablar, заседание объявляю открытым. Ağalar, ağalar, bu mecliste ana dilinden özge dil danışmak olmaz. Evet, ana dili, evet, milli dil, Türk dili, Türk dili, Türkçe. Господа, господа, так нельзя рассуждать, ей бог, кто каким языком лучше владеет, на коме объясняется. Ах, буйрун, Мирза Зейнал, İslam meclisi hara, Rus dili hara. Ali, ağalar, ben teklif ederim. Herkes mümkündü Müslümanca danışsın. Evet. Çünkü burada Rus dili bilmeyenler de var. Rüstem Bey! Rüstem Bey! Ну, если, ну, если кто-то Müslümanca hiç danışmak bilmiyor, bu da ne demiyorlar? Rüstem Bey! Ha? Eğer birisi Müslümanca danışabilmir, koy zahmet çekip gidip öğrensin. Evet, öğrenmesin. Evet, evet. Birisi ki Müslümanca bilmiyor, dahi bu mecliste onun yüzü olmağa ne hakkı bilmiyor. Evet, evet. Müslümanca da ben sadece cenablarından derak deyirem. Rusça danışmağı bir mevle kadar ölürsün. Evet, evet. Hayır, hayır, hayır. Mirza, hayır, hayır, eylesin. Hayır ederim. Ne oldu? Timur Bey, Preska'da yazılan vatroslar, suvalları ana dilimizde oku ki herkes başa düşebilsin. Karşı. Ana dilinde. Ana dilinde. Evvelinci mesele, il hesabı tesliki meselesi. İkinci mesele, mektep programları barisindedir. Üçüncü mesele, acıların... Hayçayda bakılır, bakılır, bakılır. Hayçay bakılır da. Dördüncü mesele, ilmi ilahi dersleri barisindedir. Bunlardır Rüstem Bey. Gözbada. Cenablar. Cenablar. İl hesabı barisinde keçen zasidaniyada... İclasta. İclasta nimnoşka razdayız. Qədər! Bir qədər fikir ayrılığı oldu. Evet. Simetanın bir para kurtlarında... Dertlerinde! Dertlerinde çöçü tefavit... Az az! Bir kadar! Az az tefavit oldu. Padrukum başka cür ola da bilməzdi. Çünkü biz Simetanın məhz priblizi... Təxmini! Təxmini qururuq. Məsələn, biz deyirik ki... Bağ qınalığından bu qədər pul əldə olunacaq. Ne? Bu pul bir qədər az, bir qədər çox ola bilər. Ne? Bunu toçnu demək, dəqiq demək mümkün deyil. Rüstem Bey! Rüstem Bey, mən təvəqqə edirəm. Bu qul məsələsində bir qədər ehtiyatlı olun. Bəli, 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 bəli
bir... Onunla zarafat etmez! Abi, olmaz! Neyse, hayş ederim Aydaş'ım, hayş ederim. Olmaz! Hayş ederim. Söz verilir, büyük insan, benim dostum... Mal hekimi Aslan Bey. Aslan. Tamamlayma cenablar. Ben de istedim bu sinir ibaresinde bir neçe kelime danışayım. Ben. Zakon bütün sulukçuları pürüzmatiz edildi. Eğer medatı cerdesinde olan kumplar il hakkında düz getirmedi. Tak da simetli stadyaları o kadar sakratit edirler ki il ahırında hesap düz gelir. Ama bizim simetanın progresistleri ondan ibarettir ki cenablar. Biz например nezarda tutmuşuk ki azlara sakit olun. Sidi. Bakılacak. Azlara ayda 100 manat pul paylıyor ama biz 100 manat evezini olarak paylamışız. 109 manat 14 çahın 2 kefir. Allah and olsun ki bir köpü daha. Bizce bir şey yiyeceğiz. Hepsi. Kılıço. İkinci mesele mektep programı bahsindedir. Söylesinler. Meğlumdu ki geçen hafta revizyon komisyonu... Teftiş! Teftiş! Teftiş komisyonu! Karoso! Geçen hafta teftiş komisyonu mektep programı barasında ira tutup ki... Güya programlar nece lazımdı... Keçilmiyor. Nasıl problem yok? Bir nöp süst keçilir. Neden? İkinci klasta. İkiminci sınıfta. Hali. İkiminci sınıfta. Evet. Edebiyat dersleri nihayet çetilleşir. Ve bizim öz milli Azerbaycan dilimiz tamam unutulup. Keçen zasidanyadan müellim cevaplarından kayış olunur ki bu barada cemaatin elizelerine, hayişlerine fikir versinler, hürmet koysunlar. Bana söz verin. Bana söz verin. O kimdi? Ay lütfen ya, lütfen saygılı olun ya. Güzel insan, ziyalı, alim, en son yakışıklı genç. Hüseyin Şahit. Lütfen. Bir dakika. Söz verilir Hüseyin Şahide. Şahit. Şekil. Şahit. Mühterem Ezai Encümen Hazretlerine öz ihlasımı teklim edip metlebin en iktidasından bir şemmi zahat vermeyi ferz ve gerz bilip iltimas ediyorum efendim. Olamışsın. Şimdi hepimiz Tanrımızın buyruğuyla işte köyümüzde toprağa borcunu ödemekten kaçacak. Hiçbir kişi olamaz. Evet. Onu harçlık sürerken ter olarak elinizden dökmüşsünüz. Sen. Az evvel alçakça bırakıp savuşturduğumuz topraklar yeter. Evet. Harbaya düşmene kan olarak damarlarınızdan akıtmışsınız. Yeter. Evet. Hakkını bilmez. Tanrı hikmetleriyle yarın kadder ve murdar elleri kafamızı ensemizden keserek bize dehşet şeytanlarına kurban edeceğini zannediyor. Efendim, yeter. Az evvel alçakça bırakıp savuştuğumuz topraklar yeter. Evet. Çocuklar. Erkekler, kadınlar bu topraktan çıkmış, öz yavrusuna kavuşmuş, kaçlaşmış kolları, 3-5 mırzak boyu, damların üstüne kadar uzanan kol çökeli sorunların dibinde cümleye andavurların sesi kendi çocuklarımızın düğününü bildiriyordu.
Sağlam çocuklar da. Yavuz bu düğümlerini kabartan bu çumbultu. Bunun sırar mısın? Erbakanlık adını alıyor efendi. Halbuki bir takım edecek ki. Şimdi sınıfta tesir olunmaktadır. İşte kelebekler kimi karnılar düşüyor. Sanki bir nur eniyor her fidana. Lakin eğlence olurça nedana yavru çocuklar üşüyor. Ağalar! Bu değil mi milli Türk edebiyat? Evet. Bu değil mi milli Türk? Biz sanırız. Evet. Şetik oyu. Nasıl söyledin? Alan! Alan! Alın alan! Hele bir bizi başa salın buraya. Neye çapi çalırsın ha? Neye? Sus ya, bir kez sus ya. Sus bir kez. Sakin. Hoş olsun be. Eleşin, eleşin hoş ederim. Ağalar, kaldı iki mesele. Biri ilmi ilahi dersleri barisinde. Biri de ağaçların... Sanki bir de kaldı. Olacak, olacak, bakılacak. Zat gidin. Bacak, ilmi ilahi dersleri barisinde uşakların bir parasının ataları tarafından erze gelip ki mektebin üçüncü sinifinde müellim cenapları ibaret olsun Mirza Bahşeli Mirza Bahşeli ve benim küçük kardeşim Mehmet Ali'den ki onlar 4 aydı Moiz okuyor. Moiz'in adı bilsiz nedir? Hüsüp ve küsüp. Yani ayın ve günün batması. Yani ayın ve günün batması baresinde. Hele belki bir 4 ayda bu Moiz'e devam ediyor. Değil oğlum, öyle değil. Buyursuz. İndiki derslerimiz küsüp bağırasındadır ki bir 4 aydır okunur. Eli. O ki kaldı küsüp dersleri, bəli, bəli, oğa haqdi. Bir 6 ayda gerekdir ki onlar təhsil olmasıdır. Dəl. Bir dakika, Xaşırım Eləşin. Eləşin. Xaşırım, mən sözümü kəsməyin. Başa düşürəm. Aydınlaşdırmaq istəyirsiniz. Söz demək istəyirsiniz. Amma xaric edirəm. Koratka danışası. Sağ. Koratka. Buyur. Az ayı Kiran'dan üzül istiyorum ki. Zeyilde mer'uze-i mühakkerin ağayani büzürgüvarın derdi serine şayet sebep ola. Ağama erz olsun ki ilmi ilahi dersleri elim nüzum dersleri, heyyet dersleri ve hülasetül dersleri mektep programlarında neceki şayiste ve elzemdir arayist olunmuyor ki? Aya bu hüsup ve küsup meseleleri bu saydığınız Hansu Fino'nun birisinin dairesinde tahsil olunasıdır ve Tövge Zikir Fino'nun hansı müellimin öhdəsinde ve tahti cevap dehliyinde biraz aydın. Bendeye mühevvel olunan ilmi əhdəsi ilahi dersleri dövrü iktidasından necə ki məlumdur. Dikkat edin, dikkat edin, dikkat edin. Bisti, bisti, hastubi, rabbi savli, yömbi, yömbi cavharen sev, götürün əsəblərinin iki döngü və səbz kürsünün tamam sayfasının banc yorum rəz üqdəsinin havalisində mütkəsib olub. Yəni ki, bəyistilahi türk, bəyistilahi türk gün tutulub və həmin küsuf gün çıxandan 5 saat 13 dəqiqədə vaqe olub. Vaqe olub, əzayi əncümən həzrətlərinin hüzuri mübarəklərinə ərz olsun ki, küsufun keyfiyyəti və onun övzayı kürəyin ərzin cəmi bilodlarından müxtəlif surətdə zühur edildi və məhz küsum nəqsəsinin naziri möhtərəmlərinin ittilatından ötürü bəndəyi həqiq.
Ben değil, hayır. Ok kildi oldum ki bir taraftan Asari Partuvi Necep Bekmetoğlu açıp bir daha da komlak bir mülküdü. Evazin doğu, dolu hazinet bir dövlenin dastur-i evvel, dastur-i evvel menzillesinden tutup diğer taraftan heyet elinden ağız, ağız ve sar globosu tarafından tasdik olunmuş kemoci bir seyyorilil harekatının beyanatından müstefid olup dikkat ediyoruz, dikkat ediyoruz. Millet balalarına hâvil ünubul febâidin ihtisar ediben nevzavalların nezari dikkatlerine tebliğ edin. Aksın! Ben kurtardım oğlum. Buyur, dövbet senin. Aslında üstahı mı? Derbe yani küsur ve küsur. Haksı! Yani, yani. Ayın ve günün tutulmağı... Bilseli sıkıracı diyece Allah'ım! Benim kullanacaklama göre bu kadar tefsir vermeye lüzum yok. Yok, neden lüzum yok? Neden yok bu lüzum? Küsum, küsum. Yani afitab-ı girifteki on halet eski kamer miyarı afitab hayır başı. Ve küsum vade olanda bu da okuyorlar. Bismillahirrahmanirrahim. Rabbi ve ahiret dünya. Eylesin, hayş edelim, eylesin. Arap olayım. Eylesin, hayş edelim. Niye ya oğlan, niye? Niye? Akı bizim vaktimiz yoktu. Niye? Eylesin, hayş edelim. Yavuş. Hiç şey yoktu. Oğlan, hemen adım. Ağalar. Hey, yok. Meclis hayş edilir ki çıkışları tamam edelim. Danışmaya ihtiyar vermeyelim. Kim buna razıdır dursun ayağa. Ses çokluğuyla kabul olundu. Eyleşin. Cemaat. Hayş olunur azların bakır, bakır. Bakılır, bakılır. Acılar. Erize. Müslüman cemiyeti xeyriyyəsinəm. Məşədi Cəfər Usta Mehdi oğlu tərəfindən. Mənəm. Ərizədə yazılıb ki, mən qoca və şikəst adamam. Mən qoca və şikəst. Şikəst adamam. Və 12 nəfər külfətim var. Var, 14 nəfər. Nəsə 14 çocuk yaparsın sən? Nəsə? Hələ bu şikəstdir. Yomiyə çürəyinə ehtiyacıq. Olar da. Cəmiyyəti xeyriyyədən 5-10 manat çörək pulu işləyirik ki, nə qədər canımız sağdır sizə duacı olar. Hələ, hələ, sizdə çörək istəyir. Hasiyyət gelmə. Baxmadın. Geç gelmə. Gel bura. Geç gelmə. Baxmadın. Bunu bulacağını. Hanım olacak. Git gelme. Ben geçerim. Millet acdı. Evet. Millet acından ölür. Bakın.
Bakın milletin, bu aç, mezlum milletin bayındısına. O da açtı. O da sen gibi yemek diye. Onun da kalbini var. O da sen gibi yaşamak diye. Ne istiyorsun bu mezlum milletten? Şahidim işkar. Millet bizi taraz olur olsun. Ne işin var? Düşmenleri mühtaz olur olsun. Ne işin var? Oy ben sokulur. Özgür ayladır halin. Cümle de halin. Batsı da batsın. Ne işin var? Haydi'nin bize. Sen ben. Ne istiyorsun bu milletten? Niye haydi'nin eylesin bu işi? Ne bağlıyorsun bu milletin altını? Haydi'nin eylesin bu haydi'nin. Eylesin. Millet. Sülmez Çin'de. Kardeşim. Millet. Herkese burası şehir. Sülmez Çin'de. Eylesin. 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 Biz de para yok. Kaçsın Enes. Geç yer be. Enes. Beni bakma çok da. Metsin ha. Ağabey. Arzların enzelerine kifayet vermek isteyenler dursun ayağa. Ses çokluğunun kabul olundu. Cemaat! Cemiyeti Heyriye bile karara gelir ki arzların hakikaten mühtaç olmaklarını tehdit elemekten ötürü ayrıca komisya teşkil olunsun. Ve bu sebepten həmin məsələ növbəti iclasa saxlanılsın. Saxlanılsın. Doğrusu, mənim Türkiyə çox yazılım gəlir. Gitmək olacaq. On qalın, on qalın. Ne işi beləsmiyim? Yine asterojna. Allah kömək olsun. Bırak beni! Hasan Kalkan'ın! Bu yeşil kaza! Gospoda, zasidanie объявляю закрытым. Ne yaptınız? Gospoda, gospoda, ne ıskar geçtiğine kod lütfen. Lütfen. Açın oğlum, niye alıyorsun? Ay kardeş, kalma ağzım. Hiç kimdi ki dilimize çöreğinden. Açın, ağlama. Hiç kimdi dilimize. Ağlama, ağlama. Dayan görüm. Kendinize iyi bakın. Götürün iyi. Götürün iyi, açın, götürün. Koymasa yine verirler. Bir şabek. Sözün düzü ben. Milletimin böyle bir nümayendelerine bakanda kendi göz yaşlarımı saklıyorum. Evet. Yok milletimin imzası imzalar Çin'de. Millet. Bizim çobanımızdayım. Salam adam. İyi ki koyunları yaratıyor.
Ben. Aslan Bey, zähmet olmasa elinizden ne gelir kömək edin. Salam həkim ağa, adım Qəmbərdir. Qəmbər? Bəli ağa. Çox yaxşı Qəmbər. Qəmbər deməli, qoyunlarda yara görsənir. Ağa, bəzilərini canavar yaralayır. Amma ağa, yaranın dilini biz özümüz bilirik. Qara nöyət sürtürük, iki günə yaxşı olur. Ağa, amma bu qızdırmaya bir çare tapa bilmirik. Qəmbər, sən mənə de görüm, qoyunlar yaralananda siz onları, o yaralarını dezinfekte edirsiniz. Neyir ağa, başa düşmədim. Bu qəmbər, dezinfekte. Qanmadım ağa, başına olur. Bu dezinfekte qəmbər. Vallahi qanmadım. Bunlar ne qəmbər, karasyonu. Bir mənə görüm, qoyunlar yaralananda siz onların temperaturalarını ölçürsünüz. Neyini ölçürük həkim ağa? Vallahi qanmıram. Qəmbər, temperatura. Ölçürsünüz? Vallahi qanmıram həkim ağa. Həkim ağa, sənin bu yara ilə işin olmasın. Yaranın dilini biz özümüz bilirik. Bax, iki həftə bundan qabaq, Qumral Kərəni... O kimdi? Qumral Kərən qoyundu ağa. Qoyundu? Ağa, onu canavar yaralamışdı. Bax, yarası belə kalapa kimi idi. Oy qanbar. O, qara nöyə sürtdüyü iki gündə yaxşı oldu. Ağa. Keçən həftə ben öyüş qarajı da canavar parçalamışdı. O da qoyundu. Qoyundu ağa. Onu da canavar parçalamışdı. Qoyundu. Onu da qara nöyətlə yaxşı elədi. Ağa, sən bu qızdırmaya bir dava de. Ya da bizə bir məsləhət söz de. Vallah, ağa, inan başa dönüm. Elə danış ki, mən də başa düşüm. Axı, mən çöldə böyümüş, çomur olmam. Qəmbər, qəmbər. Uzun çılar ayı mənə sözünü de. Oy qəmbər. Ha, ağa. Ağa, başına dönüm. Sən bizə kömək elə, biz də sənin yolunu boş qoymarıq. Hərdən bir yağdan, şordan gətirir, uşaqlar yiyər. Şəhər yeridir, ağ yabanlıq pis deyil ağa. Qonaq qaranız olur, lazım ola. Xaraş o qəmbər. Gələrsiniz bizə qoyunlarla bir yerdə. Resept yazaram, yaxşı? Ha, baş üstə ağa. Başa düşmədim. Ağa, valla qanmadım, nə yazarsınız? Bu qəmbər gələrsən. Qəmbər gedə bilərsən, gedə bilərsən. Ha? Gedə bilərsən. Çox sağ ol, ağa. Sağ ol, həkim ağa. Ruslan, on qat qoyun. Çobandır. Da, qat barak. Bizim ifəyim mən. Aslan Bey, çox sağ ol. Mən şad oldum, sizi gördüm. Amma narahat olmayın, mən sizin bütün qoyunlarınızı sağaldacaq. Çox sağ ol, Aslan Bey. Aslan Bey, icazənizlə istəyirəm. Bəli, bəli. Çox sağ ol ki, təşrif gətirdiniz. Mən sizə çox minnətdaram, Aslan Bey. Şad oldum, şad oldum. Şad oldum. Buyur, buyur Aslan Bey. Ha? Xoş getirdiniz. Ha, sağ ol, sağ ol. Aslan Bey, mən çox şad oldum. Çox. Aslan Bey. Gördün, Aslan Bey ne güzel danışırdı. Ha, bacım? Aslan Bey beğendin mi? Hayır, dadaş. Ay kız, Aslan Bey danışanda sen yuxulamışdın. Maşallah, yaxşı danışır. Gülbahar. Dinlədim Hüseyin Şahid ne güzel eşarlar söyledi. İşte kelebekler kimi qarlar düşüyor. Sanki bir nur eriyor her fidana. Leyla kimi eğlence olurken adana. Yavru çocuklar üşüyor. Burada komik ne var ki? Kardeşlerim, vallahi sözün doğrusu budur ki. Ben Qəmbərin danışığından sabahı bir söz başa düşmedim. En son ben güleceğim. Bakacağız. Ana. Daha benim hiçbir sözüm yoktu. Benim de. Kızı kime istiyorsan onu dedi. Evet. Elbette. Söz yok. Aslan Bey gibi ahmaklara gitmedense Gülbahar'ın evde kalmağı meslehettir. O da düz. Ahma ahma danışmayın. Ahma özün sen. Sensin. Sizsiz ahmak. Sarsal bir sarsal. Sıvalış. Ahma. Ya yeter ya. Düşürünüzü bilin ya. Hem adam bir eşeği. İlhadır. Benimle konuş ya! Benimle konuş! Sen sana! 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 Sen
bir işe sal. Ayalar çektirir. Sen gidebilmezsen. Hamınız bu kitapta yazılmışsın bana. Gidebilmezsen yoksa bağırırım çatlar. Rüstem! Ay Rüstem! Mehmeleri girmez diye. Yok Aybala. Semet! Sen ara gelirsen Aybala. Semet! Parayı düşürsen. Yok koymaram. Semet bana gidebilmezsen. Siz birbirinizden ayrılabilmezsiniz. Hamınız burada yazılmışsınız. Vallahi öyle. Bağırım çatlar. Allah! Beni kemeğe al Allah! Kemeğe al beni al! Ah ya Allah! Ay ya Allah! Ay ya Allah! Hey! Dikkat! Burada Cavdet Erbam'ın eski yerinden terpenmesin! Ve otağa başka bir adam bırakılmasın! Dikkat! Cenab-ı Sevzor gelin. Buyurun cenab. Atları! Oldu! Vahid'in menzilini aktararak kitapxanalarını teftiş edip hükümetin baş senzorxanasına məlumat verir. Bizim ne sözümüz olabilir? Buyurun. İhtiyar sahibisiz. Şayet beni icap eder. Cenab-ı Rüstem Bey, Mirza Mehmet Ali ve Semed Vahid. Xahiş olunur familiyanızda buyurasınız. Rüstem Abdülazimov. Mirza Mehmet Ali Xalefi merhum Ağa Abdülazim. Abdülazim Zazif Semed Vahid. Bize çatan məlumata göre siz üç kardeş hem fikir olup Rusya İslamlarını Türkiye devletine tərəf çekip İttihad-ı Müslim'in cemiyeti yaratmak niyetindesiniz. Biz? Bəli, siz. Bundan əlavə, Kafkaz Azərbaycanını İran Azərbaycanı ile ilhaq edip, müstəqil Azərbaycan hükümeti yaratmağa çalışırsınız. Biz? Bəli, siz. Məhz bu səbəbdən, gerekdir ki siz üç kardeşin cəmi kitablarını təftiş edək. Evvel siz öz kitaplarınızı nişan verin. Buyurun. Buyurun Cenab Senzor. Buyurun. Baroçek. Oldu Cenab. Yes. Oldu. Slava Roskova Yazeka. Slava. Большая русская энциклопедия. Большая русская энциклопедия. Древнерусский словарь. Древнерусский. Русско-молдавский словарь. Русско-молдавский словарь. Русско-чешский словарь. Русско-чешский словарь. Русско-болгарский словарь. Русско-болгарский словарь. Русско-лугатый. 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 Dəxi bundan sonra bir yanda kitabınız varsa nişan verin.
Yoksa bundan savayı bir kitabım yoktur. Meğer sizin Müslüman kitabınız yoktu. Yoktu. Hiçbiri de? Hiç yarısı da yoktu. Sebep? Yakin ki siz Darülfünun bitirmişsiniz. Peterburg'da ders tahsil almışam. Ve sizin sanatınız nedir? Ben lügat yazıram. Lügat? Cenab-ı Mirza Mehmet Ali. Öyle oğlum. Kaç olur siz de kitaplarınızın işlem verin. Aha. Yürüp bakabilirsin. Bu da benim kitaplarım. Bu nedir? Kitab derbeyani sufi külli. Yani külli tamam tutulmanın duaları. Kitab deri beyan ehvalatı xüsufi cüzi. Yani günün azacık tutulmağının ehvalatı. Keyfiyyeti xüsuf ve xüsuf. Bu da ayın günün ve ayın tutulmağından. Haydi. Keyfiyyeti xüsuf ve xüsuf. Girifteceği gendiri İsa yeni aftab-ı alemtab. Demeli bu da günün ve ayın tutulmağından danışır. Kısık ve kısık. Kısık ve kısık. Dekip ondan sabahı bir yanda kitabınız varsa nişan verin. Dekip bunlardan sabahı hiçbir kitabın yoktu. Ve sizin senetiniz nedir? Baba. Ben de küsup ve küsup duası yazarım. Özüm de cemiyeti hayriyede elmi ilahi verdim ya. Cenab-ı Rüstem Bey ve Mirza Mehmet Ali. Hükümetin politikasına kadar yetiren metlebler. Sizin her ikinizin kitaplarında tapın. Yakin ki olsa olsa Semed Vahit canavlarında olar. Sizin kitaplarınız bulardı. Evet. Zavallının işi çoktur. Çoktur. Zaman bulup Gelemez. Hı-hı. Gidip de söylememişse... Ne haldeyim bilemez. Bilemez. Demek ki bunlar şehirdi. Evet. Diyesen bunlar da şehirdi. Evet, hepsi şehirdi. Bu da şehirdi. Evet. Hepsi Türk yaşardı. Ahı geri. Ferda senin. Senin bu teceddüt, bu inkılap. Her şey senin değil mi ki zaten sen ey şevap? Ey cühribe, hiç ümit işleme kesin. Karşında bir semai seher. Safu bi sehab. Doğrusu ben bir şey başa düşmedim. Bas bu kitaplar da kitabıdır. Hepsi Türk eşarıdır. Hepsi? Hepsi. Sakin anne. Muhammed. Gazeller. Serbest nazım şiirleri. Bunlar da gazeller.
Səməd Vahid. Bunlar ki cümləsi şeir kitablarıdır. Özləri də İstanbul çapı. Bəs səbəb nədir ki, Osmanlıdan gələn kitabların hamısı əşardır? Səbəb odur ki, Osmanlıda cəmi qələm əhli hepsi şairdir. Mühəndislər, doktorlar, hətta bakanlar belə şairdir. Hepsi şairdir. Hepsi? Hepsi? Bəs sizin sənətiniz nədir? Mən kəndim də şairəm. Xeyriyə məktəbində elmi qafiyədən dərs diyorum. Failatun, failatun, failat. Şöyle ya bey haki paki, inkişaki, temterat. Bir saat bundan əqdər mən sizin üçünüzün də barəsində bir özgə xəyaldaydım. Amma kitablarınızı görəndən sonra sizin haqqınızda fikrimi bilmərlə dəyişdi. Mən sizi dövlət yanında ən səlamət və zərərsiz bəndələr cümləsində hesab edirəm. Gecə xalq deyirdi ki, mərhaba Əbdüləzmin oğlanlarına. Üçü də maşallah oxuyub, alim olublar. Biri Peterburqda təhsil alıb, biri Nəcəfül Əşrəfdə, biri də ki, İstanbulda. Üçü də oxuyub, maşallah, alim olublar. İndi ağızlarda söylənəcək ki, həmən bu üç alimin biri xüsuf küsuf duası yazır, biri məfailin fəulün, biri də ki, heç mən özüm bilmirəm kiməm. Ah!
Heder sufte! Şeytan Ahmet belaya! Ana. Ana. Yüzünüz düştü. Ana. Ana ben senin yanında mı kaçırırım? Dünen seni çok incittim, keç benim günahımdan. Ay bala, sen ne günah eləmişsən ki, ben senin günahımdan da geçerim. Ben senden incimirəm bala. Rüstəm, senden bir xayişim var. Kardeşlerimden ayrılma bala. O dünyada da sənə duacı olaram Rüstəm. Ay ana, ay ana! Ana sen bazı işleri bilirsen, bazı işleri bilmirsen. Ay ana. Ay can. Bizim danışığımız meslek üstedi. Bizim mübahisemiz kitap üstedi. Ay ana. Yoksa sen dediğin söz bir yaxşı sözdü. Ama... Ay ana, beni eşitirsen. Eşidirem bala, eşidirem. Ay ana, şimdi ben seni başa salım, sen de dikkatle kulak as. Ana, ne kadar ki ben bu kitaplara itikad edirim, Mehmet Ali bu kitaplara itikad edir. Səməd bəy bu kitablara etiqat eləyirlər. Ay ana, dəxi biz nə təhər mehriban yola gedə bilərik, ay ana. Ana.
Ana. Dünən hirsli vaxtımda sənə tərk edəbliyi göstərdim. Bala, yalvarıram sənə, qardaşlarımdan ayrılma. Yalvarıram sənə, Məhəmməd Əli bala, qardaşlarımdan ayrılma. Dədar, sən atın gör, ayrılma. Ayrılma, bala. Yana, yana, bir qulaq as gör, nə deyirəm. O işin əsilkarı bu yerdədir ki, bax, bu saat mən səni başa salım. Bax, bu evdə üç qisim kitab var ki, biz üç qardaş bu kitablara sitayiş edirik. Əgər biz bu kitabları bir-birinin yanına qoysaq, baxıb görərik ki, bu kitablar bir-birinə o qədər oxşayır ki, necə ki mən Səmədə oxşayıram, Səməd Rüstəm bəyə oxşayır, Rüstəm bəy də mənə oxşayır. Qulaq asırsan, ayana. Qulaq asıram, bala. Bax. Qulaq asıram, bala. Bu kitabların cənisi əşardır. Özdə sənə əşar deyirəm, ha? Xoruz səsi çıxmayan. Peki, peki. O kitabların da cəmisi bilirsən mi? Cəmisi Rus lüqətidir. Bu da bir cür naxoşluqdur. O ki qaldı. Mənim öz kitabım. Bunun biri Kısuf'tu, biri de Kısuf. Hay ana! Şimdi sen de göre yakı biz ne tövr ile bilek ki bir yola gidek. Ana! Sözün yoktu. Beni bağışla, ben gitmeliyim. Gülbahar, ambal göndereceğim kitap sandığımı, bir de yatacağımı verersen getirsin. Git baba. Yara Yılmaz! Şey, ara köçünü yedim. Cehenneme! Çabama! Çabama tüm metinim kızım, düş! Çabama! Ara getirin, gidin! Anne, biliyorum. Bana de abilerimle yola gitmeyi teklif edeceksen ben de. Bu gavur lügatinin, fanatik kitapların sahipleriyle bir arada bulunmak ben de için kabil imkan değil. Sever baba. Anne, yeter. Gel baba. Gülbahar, benim de kitaplarının ardınca hambal gelesidir. Ona teslim etmekte müzayak etmezsen zannediyorum. Sever. Anne yeter ya, bıktım ya, kendimden bıktım. Bıktım, yeter. Sever. Git. Sever, gitme. Gitme baba. Ana. Gitme. Hala kurban olum, onlar ara gittiler ay baba. Ne bileyim, ana çıkıp gittiler. Yüreğim, yüreğim üç tike ola. Üç yere parçalana. Baba. Dəxi mən ölərəm, yaşamaram. Əgər ürəyim üç dikə olsa, sənin halın necə olar mənim, balam?
Ben ölürüm anasız kalarsan kızım. Anasız kalarsan kızım. Gitme. Ana. Ayağına vurmadım. Dayanmışam hanım ben. Ana kömper geldi. Senin keyfini haber alır. Kömper biraz danış anamın keyfi açılsın. Danış sen Allah danış. Danış bala danış. Ana kulağı az bir kömper. Danış kömperi. Biraz keyfim açılsın. Kömper ben isteyirem sen danışasın ben kulağı danış. Danış kömper. Danış. Ne danışım hanım ben? Değirdin koyunların hasta. İndi necədi qoyunların, danış ayrı. Yaxşıdırlar, hanım bəyim. Bax, dünən sən mal həkimi ilə danışanda mən qulaq asırdım. Qoyunların acı çox məzəli idi. Qumral qara göz bənə iş gəlir, yana gəlir. Sal kərə, sal kərə. Danış, gəmbər, danış, ay gəmbər. Hanım bəyim. Ana qulaq asırsan. Hanım bəyim, bizim sürüdə 150 qoyun var. Hərəsinin də öz adı var. Bax, necə ki, bir məclisdə 150 adam ola, hərəsinin də öz adı ola. Hanım bəyim. Biz bu atları koyunlara ondan ötürü koyuruz ki eğer biri sürüden içse o saat bilek ve arkası ise gider. Şimdi mesele tutak ki sürünü getir sen de bakırsan. Ahır bu iş koyun değil beş koyun değil. Özünde ise ki 150 koyundur. Ha hanım. Ve sen ne tör bileceksin ki bu koyunların içinden hansı yoktu. Sen Allah danış kemir haydi. Hanım bey bak mesela alıram bu çomağı elime. Başlayıram koyunları bir bir saymağa. Hey! Hey! Sabah! Koyunları sür beni! Sür görüm! Kara kere, tayin görmek gerek! Sal kere, tayin görmek gerek! Sarı küre, tayin görmek gerek! Ak karayüz, sarı küre, sal kere, kumral kere, boz kumral... Bozkumral kere yoktu. Zaman! Bozkumral kere yoktu. Diyelim bozkumral kere yoktu. Bir etrafı yokla görürüm. Tez ol. Ha hanım. Bak belenliyle bildik ki bozkumral kere sürüden itip tez düşürük onu aktarmağa. Ay Gönber. İndi ki sen bildiğin bozkumral kere yoktu. Bez koyun sürüden yok olanda ne inirsiniz? Hanım, bu koyunun sürüden yok olmağı üzden olarak öyle bir dertti ki, öyle bir külfetten bir evlat yok olur. Böyle olanda zaman orada bayatı deyir, ben de bak, bu tutayı alıram elime, başlayıram yanıqlı yanıqlı çalmağa. Çal. Thank you.
Canım salam meleğim. Arkanım, ben gelmişim Mirzə Məhəmməd Əli ağanın ve Səməd Vahidin kitablarını, yatacağını yaparım. Sus! Get orada, gözle sonra gelirsin. Geç çekil. Dur sen aparım içeri otur. Orada uzan rahat ol. Dur anne. Dur anne. Anne. Demir kömürle. Gel. Kitabı yanında sakla. Bu kitabın bir yerinde atanın yazısı var. Onu tap ver kardeşlerin okusun. Onu okusalar dahi savaşmazlar. Atan öz eliyle yazıp ölmemişten iki gün kabah elleri titreye titreye ele nahoş oğulla yazdı kızım. Dedi koy okusunlar. Kızım canım al bu kitap. Bana soyuldu. Hadi gidelim yanıma. Thank you.
çok çekeceğim. Ben akı kitapları yaparmalıyam. Sana dedim ki geç, sonra gelersen. Geç! Allah'ın ekber! Bu ne demek ya? Gamber. Bəli, xanım. Bilirsin, ne olur? Ne olur, xanım? Gamber. Bəli, xanım. İnce. Səməd dadaşımdan, Məhəmməd Əli dadaşım. Hambalı göndermişler ki kitaplarını, yatacaklarını buradan aparsınlar. Aman anam onların köçməyini eşitcək, yəqin bil ki haman dəqiqə keçinəcək. Gəmbər. Bəli, xanım. Mənə kim? Buyurun, xanım, hər nədə sizə yerəm. Allah, məhətlər qalmışım. Xanım, deyin, buyurun, əmrini eləyim. Hiç bilmirəm, deyinim, ay Gəmbər. Xanım, nədə sizə yerəm, əmələ gətirirəm, xanım. Siz deyin, xanım. Gəmbər! Senin burada ne işin var? Aha, ben... Usta, reddol buradan! Bir de seni burada görmeyeyim, reddol! Başta var. Sən elə bir, mənə də görüm. Axı bu adamlar niyə hərə bir yana gedir? Hanım, bəs hara getsinlər? Necə yana hara getsin? Mən axı səndən söz soruşuram ki, niyə hamı bir tərəfə gedmir? Niyə hərə bir yana gedir? Görürsən, o adamlar o tərəfə gedir. Bu adamlar bu tərəfə gedir. Allah. Vallahi mən bu işi başa düşmürəm. Yəqin ki dəli olublar. Axanım, axanım. Hərənin bir yanda işi var. Hərənin evi bir tərəfdədir. Biri evinə gedir, biri də işinə gedir. Mən səndən söz soruşuram, sən bilmirəm mənə nə cavab versən. Nə səbəbə? Nə səbəbə axı hamı bir tərəfə getmir? Bu pis işdir. Vallahi pis işdir. Bir yaxşı fikir elə. Ay xanım, ay xanım, məni yola sal gedim. Mən hansı kitabları aparacağım, ver aparacağım. Axmaq, danışma. Mən səndən söz soruşuram, sən elə məndən kitab istəyirsən. Bu saat, bu saat mənə də görüm, axır bu adamlar niyə biri o tərəfə gedir, biri bu tərəfə. Ay xanım, mən niyə? Ay başına dolanım, ay xanım. Mən nə bilim ki, hər kəs sana istəyir dedi. Bu saat, bu saat ged onlara de ki. Mən daxı ne edeyim, ay xanım. And olsun Allah. Elə bir iş eləyərim ki. Bir dəqiqə içində, bax bir göz qırpımında quruyub daşa dönərlər. Onlar hamısı, onlar hamısı Allahın yolundan çıxıblar. Yox, yox, sən onları xəbərdar. Yoxsa yazıqdılar, axırda özləri peşman olarlar. Olarlar inşallah, olarlar inşallah. Olar inşallah. Dayan. Gel kitabları apar. Ama ben sana necə ki dedim, elə də cemaata başa salarsan. Baş üstü xanım, bəs hansı kitablar yaparacaq? Arkanım sen ne var ya? Şiir! Benzer! Benzer bak bir! Şiir!
Hanım durman olun sana. Hanım böyle olmaz. Bu da anamın kitabı. Bu da atamın özeliyle yazdığı vesiyet. Tarihi Hicri'nin 1294. yılında Rebbi-Sani'nin 12'sinde Seşembe günü sübh ezanından yarım saat geçtikte yoldaşım Zehra'nın cisminden bir parça kopup ayrıldı ki ibaret olsun Rüstem balamı. Biçare üretin cismin kalanından yine tarihi Hicri'nin 1299. yılında Ramazan'ın 5'inde Pençembe günü akşamdan 3 saat geçtikte yine bir parça ayrılıp koptuk. Aman gün oğlum Mehmet Ali anadamı yazık Zehra'nın kalan cismi yine bir daha parçalandı. Bu da vaki oldu Haman tarihin 1304. yılında. Cemadiyen evvelinin 15'inde Çarşembe günü. Gün orta zamanı ki. Haman gün. Balamı Semet niye geldi? Bundan da bir niçin sonra vakti kara üretin kalan yarım canınla yine bir parça koptu ki adını Gülbahar koydu. Bu da vakı olup Haman tarihin 1310. yılında Şevval'ın 21'inde Cuma akşamı sönüp baktı. Yer, göğ, aylar ve ulduzlar göğlerde seyredip geze geze yine evvel ahır günün başına dolanırlar. Çünkü bunlar hamsı ezelden günden kopup ayrılmış parçalardı. Ben de itikad edirem ki benim de balalarım dünyada her yanı gezip dolansalar yine evvel ahır anaları Zehra'nın etrafında gerek dolanarlar.
Çünkü ay ve ulduz şemsin parçaları olan kim? Bunlar da analarının ay ve ulduzlarıdır. Vay o kesinin ağlına ki. Tebiyetin hemin kanununu bozmamız diye. Onun insafı ve vicdanı hayatı boyu ona ezap eziyet yollayacak. Ne kadar ki canımda nefes, pişman olacağım. Görmüyor! Oradasın! Mehmet Ali! Oradasın! Hüsnü!